Bakı Shopping Festivalı davam edir. Demək olar ki, hər gün şəhərin fərqli məkanlarında festival çərçivəsində müxtəlif tədbirlər keçirilir. Həm ticarət, həm də mədəniyyət sahəsində. Bakı Shopping Festivalına paltar mağazalarla yanaşı məişət texnikası satan mağazalar da qoşuldu. Soyuducular, kondisionerlər, televizorlar, mobil telefonlar və daha nələr nələr bunların hamısını sərf eləyən qiymətə əldə etmək olar. Kimisi cehizlik seçir, kimisi isə köhnəsini yenisi ilə əvəzləmək arzusuna düşüb. Təbii ki, məişət texnikasına hər kəsin ehtiyacı var. Bir sözlə, Shopping Festivalı çərçivəsində hər kəsin cibinə və zövqünə uyğun mallar vitrində öz müştərisini gözləyir. Hal-hazırda Shopping Festivalı üçün mağazalarımızda seçilmiş məhsulları 30%-dək endirim, soyucu alan müştərilərimizə paltaryuyan maşınlar yarı qiymətə və bundan əlavə müştərilər ödədiyi pulun əlavə dəyər vergisini geri qaytarmaq şansından yararlanırlar. Bu kampaniya həqiqətən mağazalarımıza müştəri axınını yüksəldibdir. Demək olar ki, xarici turistlərin marağı daha genişdir. Əsas da bu əlavə dəyər vergisindən yararlanmaq üçün. Shopping festivalı çərçivəsində həyata keçirilən aksiyalarda marağa səbəb olur. Məsəl üçün, Fashion Pavilionun fəaliyyətə başlaması həqiqətən də alış-veriş həvəskarlarının bayramına çevrildi. Çünki burada geyimlə bərabər aksesuar və mebel əşyaları da var. Bununla yanaşı bütün nümayiş olunan mallar müasir dəbə əsaslansa da, milli naxışlar və rəsimlər də əks olunur. Bakı Shopping Festivalı tək ticarət baxımından yox, həm də mədəni hadisələrlə zəngindir. Misal üçün, festivalın ilk ulduz qonağı cazibədar Vera Brejneva oldu. Bundan əlavə, paytaxtın müxtəlif məkanlarında konsert proqramları, fləşmoblar, bir-birinə maraqlı proqramlar. Bir sözlə, Bakı bu günlərdə daha da cəlb edicidir. Salma Süleymanlı, Rahim Mustafayev, Lider TV.